Ekologiya və Təbii Sərvətlər Nazirliyi Azərbaycan ərazisində, həmçinin Xəzər dənizinin Azərbaycana mənsub olan bölməsində ətraf mühitin qorunması, təbiətdən istifadənin təşkili, hidrometeoroloji proseslərin müşahidəsi və proqnozlaşdırılması istiqamətində dövlət siyasətini həyata keçirir. İndiki və gələcək nəsillərin sağlamlığının təmin edilməsi, iqtisadi potensialın qorunması, təbii ehtiyaclardan səmərəli istifadə edilməsi nazirliyin qarşıda duran başlıca məsələləridir. Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə bütün sahələrdə olduğu kimi ekoloji problemlərin həlli, ətraf mühitin mühafizəsi, ekoloji tarazlığın bərpa edilməsi istiqamətində mühüm işlər görülür. Ekoloji cəhətdən dayanıqlı sosial-iqtisadi inkişafa, meşələrin bərpa edilməsi və artırılmasına, hidrometeorologiyanın inkişafına dair milli proqramlar uğurla yerinə yetirilir. Dövlət başçısının ekologiya ilə elan etdiyi 2010-cu ildə bu sahəyə diqqət daha da artırılıb. Görülən işlər bütün ölkəni əhatə edib və davamlı xarakter alıb. Həmin il yaşıllaşdırma kampaniyalarında geniş vüsət almağa başlayıb. 14 milyona yaxın ağac əkilib, yeni parklar salınıb. Ekoloji layihələr Azərbaycanın regionlarını da əhatə edir. Respublikanın digər bölgələrində olduğu kimi, Qubada da bu sahədə xeyli işlər görülüb. Çox sayda ağac əkilib, yeni meşə zolaqları salınıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyi əməkdaşları bu gün Qubada öz peşə bayramlarını Ulu Öndər Heydər Əliyevin xatirəsini yad edərək qeyd ediblər. Ekologiyanın deməkdir bu, əsasən meşələrin qorunması, yəni meşəliklər salınması, yəni bağların salınması. Quba meşə bərpası müəssisəsi bu işin də öz fəaliyyəti davam edir və davam etdirməkdədir. Qoruma vəziyyəti də Allah şükür bu axırıncı illərdə, sağ olsun Respublikan Prezidenti İlham Əliyev canablarına, rayonun xeyli təsərrüf kəndlərində qazlaşma gedir, o işi də davam edir. Bu, bizim meşələrin saxlanmasında çox köməkli gedir. Bütün verilən tapşırıqlar bunları yerinə yetiririk. Bu il verilən yaz mövsümündə 15 hektar yeni bağlar salınmışıq, 10 sotda fidanlıq salınmışıq, 1 hektarda böyütmə sahələri salınmışıq və digər işləri yerinə yetiririk.